Salam herkese. Bugün çok insanın gündelik probleminden danışacağız. Sızanaklar, yani akne. İlk olarak bunu qeyd edim ki, sızanak sadece kosmetik bir problem değil. Bu dərinin iltihabı xəstəliyidir və səbəbləri çox vaxt düşündüyünüzdən daha dərindir. Ona görə də evdə nə gəldi istifadə etdim, keçdi yanaşması həm effekt verməyə bilər, həm də vəziyyəti daha da ağırlaşdıra bilər. Və sızanaklar niyə yaranır? Əsas səbəblər arasında yağ vəzlərinin həddindən artıq işləməsi, məsamələrin tutulması, bakteriyalar və ya hormonal dəyişikliklər dayanır. Xüsusilə yeniyetməlik dövründə və ya hormonal balansın pozulduğu hallarda bu problem daha çox müşahidə olunur. İndi isə gələk ən vacib hissəyə. Sızanaklardan necə düzgün qurtulmaq olar? Birinci və ən önəmli addım düzgün diaqnozdur. Hər sızanak eyni deyil. Bəziləri yüngül komedon formasında olur, bəziləri isə iltihablı və ağrılı olur. Hətta bəzi hallarda sızanak kimi görünən problemlər tam başqa dəri xəstəlikləri ola bilər. Ona görə də düzgün müalicə üçün dermatoloq müayinəsi mütləq. İkinci addım fərdi müalicə planıdır. Hər kəsin dərisi fərqlidir. Birində işləyən krem digərində heç bir effekt verməyə bilər. Dermatoloq sizin dəri tipinizi, sızanağın dərəcəsini və səbəbini müəyyən edib sizə uyğun müalicə yazır. Bu müalicə yerli kremlər, dərmanlar və ya bəzən hormonal yanaşmalar ola bilər. Üçüncü addım təsdiqlənmiş tibbi məhsullardan istifadə. Bazarda çox sayda məhsul var, amma hamısı effektiv və təhlükəsiz deyil. Dermatoloqlar adətən tərkibində salislik turşu, benzol peroksid və ya retinoid olan klinik olaraq təsdiqlənmiş vasitələri tövsiyə edir. Bu məhsullar düzgün istifadə olunmadıqda dərini qıcıqlandıra bilər, ona görə də nəzarət vacibdir. Dördüncü addım, dərini zədələməmək. Sızanaqları sıxmaq, oynamaq və ya kobud şəkildə təmizləmək iltihabı daha da artırır və sonradan ləkə, çapıq yarada bilər. Bu ən çox edilən səhvlərdən biridir. Beşinci addım, davamlılıq və səbir. Sızanaq müalicəsi bir neçə günə nəticə verən proses deyil. Adətən 4-8 həftə ərzində ilk nəticələr görünür. Müalicəni yarımçıq saxlamaq problemin yeridən geri qaytara bilər. Altıncı addım, düzgün dəri baxımı rutini. Dərini gündə 2 dəfə uyğun təmizləyici ilə yumaq, yağlı və ya məsamələri bağlayan kosmetik məhsullardan uzaq durmaq vacibdir. Amma bu belə müalicənin yerini tutmur. Sadəcə onu dəstəkləyir. 7-ci və ən vacib mesaj gecikdirməyin. Əgər sızanaqlar davamlıdırsa, artırsa və ya iz qoymağa başlayırsa, vaxt itilmədən dermatoloqa müraciət edin. Erkən müdaxilə həm daha sürətli nəticə verir, həm də çapıq riskini azaldır. Sonda demək istəyirəm ki, internetdə gördüyünüz hər məsləhət sizin dəriniz üçün uyğun olmaya bilər. Dərinin sağlamlığı fərdidir və peşəkar yanaşma tələb edir. Əgər siz də bu problemlə qarşılaşırsınızsa, özünüzü sınamaq əvəzinə düzgün mütəxəssisə müraciət edin. Videonu bəyəndinizsə like etməyi və səhifəni izləməyi unutmayın. Sağlam dəri ilə görüşürüz.